2015-ci ilin yanvar ayının 1-dən başlayaraq yeni qanunu qüvvəsinə almış Şəhər Salma və Tikinti Məcəlləsinə uyğun olaraq artıq vətəndaşların şəxsi fərdi ev tikmək üçün icra hakimiyyətindən icazə alması tələb olunmur. Yəni, bugünkü gün icazə icraatı faktiki olaraq məlumatlandırma icraatı ilə əvəz olunur. Şəhər Salma və Tikinti Məcəlləsinin 80-ci maddəsinə uyğun olaraq vətəndaş müvafiq sənədləri toplamaqla icra hakimiyyətinə rəsmi qaydada müraciət edir və həmən sənədləri əlavə etməklə, daha doğrusu ərizə, şəxsiyyət vəsiqəsi, torpağın mülkiyyətini təsdiq edən sənəd, plan ölçüsü, eləcə də tikiləcək evin layihəsini əlavə etməklə icra hakimiyyətinə müraciət edir və 15 gün müddətinə əgər icra hakimiyyəti hər hansı bir irad tutmayıbsa, vətəndaş artıq fərdi evi tikməyə başlaya bilər. Yəni, söhbət burada konkret olaraq, bugünkü gün vətəndaşın icra hakimiyyətinə müraciət edərək onu məlumatlandırmasından gedir. Yəni, bugünkü gün vətəndaş ev tikmək üçün icra hakimiyyətindən icazəsi tələb olunmur. Sadəcə olaraq, məlumatlandırma xarakterli ərizə ilə müraciət edir və müvafiq sənədləri, yuxarıda qeyd etdiyi müvafiq sənədləri əlavə etməklə ev tikməyə başlaya bilər. Bugünkü gün qanun, bəli, bugünkü gün Şəhər Salma və Tikinti Məcəlləsinin tələbləri budur və icra hakimiyyətindən heç bir icazə tələb olunmur. Ümumiyyətlə qeyd etmək lazımdır ki, icra hakimiyyətlərinin, ümumiyyətlə hər hansı bir fərdi yaşayış evinin, ümumiyyətlə tikintini sökmək ixtiyarında deyirlər. Belə hüquq ancaq məhkəmə hakimiyyətinə aiddir və məhkəmə hakimiyyəti qaydasında həyata keçirilir. İcra hakimiyyətinin fərdi evləri bağlı ancaq səlahiyyətləri İnzibati Xətalar Məcəlləsinin 195-ci maddəsi ilə, yəni ancaq o maddəyə uyğun olaraq, tikinti normalarından vətəndaş kənara çıxıbsa, ancaq o halda cərimə tətbiq edə bilər. Həmin cərimələrin də məbləği 300 manatdan 600 manata qədər qiymətləndirilə bilər. O ki, qaldı vətəndaşın evinin sökülməyi barədə, deməli, Cinayət Məcəlləsinin 186-cı maddəsində olaraq, konkret olaraq göstərilib ki, vətəndaşın və hər hansı bir şəxsin mülkiyyətinə ziyan vurulursa, bu cinayət məsuliyyəti yaradır. Vətəndaşın evinin yaxud hər hansı bir tikilinin məhkəmə qərarı olmadan sökülməsi eyni zamanda cinayət məsuliyyəti yaradır. Yuxarıda qeyd etdiyim cinayət məsuliyyətini yaradır. Əlavə olaraq qeyd etdiyim ki, Cinayət Məcəlləsinin 309-cu, 310-cu maddələri ilə də bərabər və həmən qərarı vermiş, yəni binanın, mənzilin, ümumiyyətlə hər hansı bir tikilinin söküntüsünə qərar vermiş hər hansı bir vəzifəli şəxs məsuliyyətə cəlb oluna bilər və cinayət məsuliyyəti daşıyır. Bir mənalı qeyd etmək lazımdır ki, icra hakimiyyətlərin hər hansı bir tikilini və yaxud evi, ümumiyyətlə tikilini sökmək iqtidarında deyil. Bu hakimiyyət ancaq məhkəmə hakimiyyətinə aiddir və məhkəmə qaydasında həllini tapmalıdır. Əgər vətəndaşa məxsus fərdi ev, yaxud hər hansı bir tikili qanunsuz olaraq, yəni məhkəmə qərarı olmadan sökülübsə, vətəndaş ilk növbədə hüquq mühafizə orqanlarına müraciət etməlidir. Eyni zamanda söküntü ilə bağlı olaraq topladığı sübutları məhkəmə qaydasında, fərdi şəkildə məhkəmə qaydasında məhkəməyə müraciət etməklə ona dəymiş ziyanı ödənilməsini tələb edə bilər. Hər bir halda vətəndaş ona dəymiş ziyanın ödənilməsi üçün müvafiq olaraq ərazi üzrə məhkəməyə müraciət etməklə dəymiş ziyanın ödənilməsini tələbini qoya bilər və praktikada göstərir ki, bəli, bu halda məhkəmələr vətəndaşın təqdim etdiyi sübutlar əsasında, yəni təqdim etdiyi topladığı sübutlar əsasında bir mənalı olaraq vətəndaşa dəymiş ziyanın ödənilməsi barədə qərar çıxarırlar. Vətəndaş hər bir halda məhkəməyə müraciət edib öz hüquqlarını müdafiə etməlidir.